Atıldığı evlilik verilişi ilə məşhurlaşan Melis Buzə Betkayan YouTube kanalında paylaşdığı son videosundan sonra tənqidlərə məruz qalıb. Unikal.org Türkiyə kibinə istinadən xəbər verir ki, diskaltersiz kamera qarşısına keçən Melis diqqətləri üzərinə çəkib. Belə ki, aktiv sosial şəbəkə istifadəçisi olan Melisa Buzə Betkayanın kanalında 25 min izləyicisi var. O, geyimi və alt paltarsız olmasına görə tənqid olunub.